Göndərişlərin verilməsi prosesi elektronlaşdırılıb. Artıq vətəndaşlar planlı müayinə və müalicə üçün icbari tibbi sığorta üzrə Dövlət Agentliyi ilə müqaviləsi olan özəl tibb müəssisələri arasında elektron qaydada seçim edə bilərlər. Bunun üçün e-təbib mobil tətbiqini işə salıb digər bölməsinə keçid edin. Ardınca şəxsi məlumatlarım alt bölməsindən göndərişlər səhifəsinə daxil olun. Bu səhifədə yaradılan göndərişləri görə bilərsiniz. Göndərişiniz agentlik tərəfindən təsdiqləndikdən sonra mobil nömrənizə birdəfəlik kod və göndəriş vərəqəsinin nömrəsinin qeyd olunduğu SMS göndərilir. E-təbib mobil tətbiqində isə tibb müəssisəsini seçin düyməsi aktivləşir. Bu düyməyə klikləməklə agentliklə müqaviləsi olan özəl tibb müəssisələrinin siyahısına keçid etmək mümkündür. Seçim etdikdən sonra göndərişlər səhifəsində müraciətin təsdiq gözləməsi ilə bağlı bildiriş qeyd olunur. Seçim etdiyiniz tibb müəssisəsi müraciətinizi təsdiqlədikdə müvafiq səhifədə bununla bağlı bildiriş görünür. Həmin bildirişdə göndərişin hansı tarixədək qüvvədə olduğu yazılır. Təyin olunan müddət ərzində seçilən tibb müəssisəsinə yaxınlaşmadıqda göndəriş qüvvədən düşmüş sayılır. Göndəriş əsasında tibbi xidmət aldıqda müvafiq səhifədə göndəriş tamamlandı bildirişi görünür. Göndəriş seçilən tibb müəssisəsi tərəfindən təsdiqlənmədikdə siyahıda yer alan digər özəl tibb müəssisələri arasında seçim edə bilərsiniz. E-təbib mobil tətbiqinə daxil olmadan göndərilən SMS əsasında da agentliklə müqaviləsi olan özəl tibb müəssisələrinə yaxınlaşaraq tibbi xidmət almaq mümkündür. Müraciət edə biləcəyiniz tibb müəssisələrinin siyahısını əvvəlcədən sizə verilmiş göndəriş vərəqəsinin üzərindəki QR kodu oxutmaqla və ya agentliyin saytında müvafiq səhifəyə keçid etməklə öyrənə bilərsiniz. Bu səhifədə agentliklə müqaviləsi olan tibb müəssisələrinin ünvanları və əlaqə vasitələri qeyd olunub. Siyahıda göstərilən tibb müəssisələrindən birinə yaxınlaşmaqla təsdiqlənmiş göndəriş vərəqəsi əsasında icbari tibbi sığorta ilə tibbi xidmət ala bilərsiniz. Tələb olunan tibbi xidmətin seçilən tibb müəssisəsində göstərilməsi imkanının xəstəxana ilə əlaqə saxlanılaraq əvvəlcədən dəqiqləşdirilməsi tövsiyə edilir. Göndəriş vərəqəsi agentlik tərəfindən təsdiqlənmədikdə bununla bağlı vətəndaşa imtina səbəbi qeyd olunan SMS göndərilir. Ətraflı məlumat üçün agentliyin 1542 çağrı mərkəzi ilə əlaqə saxlayın. Zənglər ödənişsizdir.